Xarici İşlər Naziri Ceyhun Bayramov Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının Nazirlər Şurasının Lodzda keçirilən 29-cu iclası çərçivəsində Litvalı həmkarı Gabrielius Landsbergis ilə görüşüb. Görüşdə iki ölkə arasında mövcud əməkdaşlıq gündəliyinin aktual məsələləri və regionda cari vəziyyət müzakirə mövzusu olub. Azərbaycan və Litva arasında müxtəlif, o cümlədən siyasi, iqtisadi, təhsil, humanitar və digər sahələrdə faydalı əməkdaşlıq gündəliyinin mövcud olduğu qeyd edilib. Münasibətlərin inkişafında qarşılıqlı səfərlərin siyasi dialoqun əhəmiyyəti vurğulanıb. Bununla yanaşı Azərbaycanın Avropa İttifaqı ilə əlaqələri bu çərçivədə görülən işlər müzakirə edilib. Nazir Ceyhun Bayramov 44 günlük vətən müharibəsindən sonra bölgədə yaranmış yeni reallıqlar, postmünaqişə mərhələsində işğaldan azad olunmuş ərazilərdə aparılan bərpa quruculuq işləri, nəqliyyat və kommunikasiyaların açılması, o cümlədən sülh gündəliyinin irəli aparılması istiqamətində Azərbaycan tərəfindən atılan addımlar barədə həmkarını ətraflı məlumatlandırıb. Nazir Gabrielius Landsbergis Azərbaycan və Litva arasında münasibətlərin daha da inkişaf etdirilməsi üçün potensialı mövcud olduğunu qeyd edib. Bu potensialdan istifadənin vacibliyini vurğulayıb. Bölgədə enerji təhlükəsizliyi üzrə həyata keçirilən layihələrin əhəmiyyəti diqqətə çatdırılıb. Nazir Gabrielius Landsbergis Litvanın Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşması prosesini dəstəklədiyini bildirib. Görüşdə həmçinin qarşılıqlı maraq doğuran digər iki tərəfli və regional məsələlər ətrafında fikir mübadiləsi aparılıb.